Deməli, illərlə biz Milli Məclisin və oranın deputatlarının xalqı təmsil etmədiyini, öz maraqları naminə orada olduqlarını, saxta yollarla deputat seçilmələrini və əslində onların orada heç bir ciddi bir funksiyalarının olmamağını, notarius funksiyasını daşıdıqlarını, heç bir qanunvericilik təşəbbüsü ilə çıxmaq hüquqlarının belə olmadığını dəfələrlə bildirmişdik. Və bu yaxınlarda mənim qabağıma Aspolitiko info saytına ex-deputat Sabir Rüstəmxanlıdan bir müsahibəsi çıxdı. Deməli, burada ex-deputat Sabir Rüstəmxanlı, belə deyək, Milli Məclisin içindən gələn, Milli Məclisin mətbəxində olan və hazırda da öz həyat yoldaşının Milli Məclisdə təmsil olunduğu Sabir Rüstəmxanlı bizə bəzi həqiqətləri açıqlayıb, bəzi etiraflar edib. İstəyirəm bu etirafları da sizlərlə tanış eləyim. Deməli, Aspolitiko info saytına müsahibə verib və müsahibənin indi ekranlarınızda görürsünüz. Jurnalist Sabir Rüstəmxanlıya sual verir ki, qanunlar necə qəbul olunur və Sabir Rüstəmxanlı görün nə deyir? Deyir ki, bizə hökumət tərəfindən qanun layihələri gəlir. Həmin qanun layihələri daha sonra prezident administrasiya tərəfindən bizlərə təqdim olunur. Və gələn qanunlara da ciddi dəyişiklik etmək imkanı yoxdur. Jurnalist sual verir ki, bəs gəlirsə mütləq qəbul olunmalıdır. Yəni, siz axı deputatsız qanunvericiləri siz qəbul etməlisiniz. Çünki Milli Məclis 125 deputat əslində qanunu qəbul edən onlardır. Və istənilən qanunu da ləğv etmə, qəbul etmə imkanları da onlardadır. Görün, Sabir Rüstəmxanlı nə deyir? Deyir, bəli, mütləq qəbul olunmalıdır, çünki bir yerdən gəlir. Deyir, hətta biz də Milli Məclisdə qanun layihələri təklif etmişdik. Heç biri müzakirəyə çıxarılmadı. Bu bilirsiniz nədir, hörmətli izləyicilər? Yəni, bu bir şokdur, bu bir etirafdır. Milli Məclisin mətbəxindən gələn bir deputatın etirafıdır. Yəni, deputat dolayısıyla olan deyir ki, biz deputatlar kuklayıq, kukla. Bizim heç bir funksiyamız yoxdur. Biz notarius funksiyasını yerinə yetiririk. Bizə qanun gəlir, biz onu qəbul edirik. İmtina etmə imkanımız yoxdur. Özümüzün də qanun təşəbbüsü ilə çıxış etmə imkanımız yoxdur. Deyir, biz qanun layihələri təklif etmişdik. Heç biri heç müzakirəyə belə çıxarılmadı. Daha sonra görün deputat nə deyir? Deyir, biz kitabxanalar haqqında qanun qəbul olunanda orada açıq yazmışdıq ki, kitabxanalar özəlləşdirilmir. Amma sonra gördük ki, Layihə Nazirlər Kabinetindən çıxanda orada yazılmışdı ki, kitabxanalar özəlləşdirilə bilər. Yəni, bu komediyanın pik həddidir. Deputatlar qanun qəbul eləyir. Daha sonra Nazirlər Kabineti deputatların qəbul etdiyi qanunu kənara atır, öz bildiklərini yazırlar. Jurnalist təəccüblə soruşur. Yəni, deputatlar qəbul edəndən sonra Sabir Rüstəmxanlı deyir ki, bəli, elə qanun var ki, 120-150 düzəlişi var. Bəlkə də zəruridir, amma bu düzəlişlərin bir çoxu xalqın xeyrinə deyil, dövlət qurumlarının, müəssisələrin xeyrinədir. Cərimələr artırılsın, qaza işığa limit qoyulsun və s. Nazirliklərin hamısının Milli Məclisdə lobbi fəaliyyəti var. Yəni, fikir verin, Sabir Rüstəmxanlı etiraf edir ki, Milli Məclisdə hamısının, 125 deputatın 125'inin də nazirliklərin əlaltılarına çevriliblər. Nazirliklərin təsiri altındadılar. Yəni, bu sıradan bir şəxsin dediyi deyil. Bu Milli Məclisin, yenə də deyirəm, mətbəxində olmuş, uzun bir müddət deputat olmuş və hazırda da həyat yoldaşının Milli Məclisdə təmsil olunduğu Sabir Rüstəmxanlının sözləridir. Daha sonra jurnalist sual verir ki, bəs sizin partiyanın millət vəkilləri hansısa qanunla bağlı tutacağı bir mövqeyi əvvəlcə də partiyasında müzakirə edirlərmi? Çünki biz bilirik ki, parlamentdə güya ki bir neçə müxalifət partiyası var, halbuki hamısı iktidarın, nazirlərin təsiri altındadır və heç biriləri müstəqil deyirlər. İndi jurnalist sual verir. Sabir Rüstəmxanlı isə görün nə deyir? Deyir ki, bizdə qanunların hamısını müzakirə etmək olmur partiyada. Çünki bəzən gedirsən Milli Məclisə, görürsən ki, qanun artıq qəbul olunub. Yəni, baxın, yenə də deyirəm, bu Sabir Rüstəmxanlının etiraflarıdır. Yəni, Sabir Rüstəmxanlı deputat ola-ola deyir ki, mən deputatam,
Milli Məclisə gedirəm, xəbərim yoxdur, görürəm ki, artıq qanun qəbul olunub. Deməli, qanunları deputatlar qəbul eləmir, onu dilə çıxır. Sabir bəy burada demək istəyir ki, qanunları əslində biz qəbul eləmirik. Qanunları artıq başqa bir qurum qəbul edir. Biz sadəcə imza atırıq, sadəcə qol çəkirik. Notarius funksiyasını yerinə yetiririk. Bəli, Sabir Rüstəmxanlı burada da üstü örtülü məhz bunu demək istəyir. Yəni bütün bunlardan sonra bir daha bundan əvvəl bizim etdiyimiz tənqidlər, parlamentin legitimliyinin şübhə altında olması, parlamentə seçilən deputatların xalqı təmsil etməməsini siz parlamentin mətbəxindən çıxan Sabir Rüstəmxanlının dili ilə də bir daha təsdiqini tapdınız. Yəni həqiqətən də çox bir acınacaqlı bir vəziyyətdir. Azərbaycanda dövlətçilik ənənəsi demək olar ki, yox olmaq təhlükəsindədir. Nə dövlətçilik, nə idarəçilik, nə protokol, nə qayda, nə qanun demək olar ki, qalmayıb və biz qınayırıq. Bəzən çıxırlar ekspertlər, politologlar qınayırlar ki, biz Avropa niyə qərar qəbul edir, bizə qarşı sanksiyalarla hədələyir. Azərbaycanda demokratiyanın, seçkilərin olmadığını deyir. Necə axı Avropa? Yəni biz nəinki daxildə, biz dünyada artıq biabır olmuşuq. Avropa necə bizə sanksiya tətbiq etməsin? Avropa necə bizdə demokratiya var desin ki, parlamentin mətbəxindən çıxan, uzun müddət deputat olan Sabir Rüstəmxanlının özü belə deyir ki, bizdə Milli Məclisdə deputatlar kukladılar, deputatlar oyuncaqdılar. Bizim heç bir qanun təşəbbüsündən çıxış etmə hüququmuz yoxdur. Biz gedirik iclaslara, görürük artıq qanun qəbul olunub. Qanunları Nazirlər Kabinetindən gəlir. Nazirlərin lobbiçiliyi var. Nazirlərin böyük bir təsiri var deputatlara. Yəni bunu Milli Məclisin mətbəxindən çıxan deputat deyirsə, deputat bunu etiraf edirsə, daha dünya nə desin? Dünya desin ki, yox bizdə demokratiya var.